Salam, hər vaxtınız xeyirli olsun. Bundan qabaqki videolarda zamanlara aid olan mix testlərdən 1-42-yə qədər olan testlərin izahını vermişəm. Hal-hazırkı videoda 42-dən başlayaraq növbəti testlərin izahını verəcəm. Demək, başlayaq 43-cü cümləmizdən. When var. When olan cümlədə uzlaşma olmalıdır. When iki cümləni bir-birinə bağlayan bağlayıcıdır. A variantında so keçmiş zamandadır, amma has indiki zamanda uzlaşmır. B variantında have bir də had. Have-nə had bir-birindən uzlaşa bilməz. C variantı doğru cavabdır. D variantında so keçmiş, amma is indiki zamanda bir-birindən uzlaşmır. E variantında həfsində indiki bitmişdi, tries indiki sadədir. E variantı demək indiki bitmiş və indiki sadə. İkisi indiki olmağına baxmayaraq heç vaq zaman budaq cümləsində when-dən olan bağlayıcı işlənən cümlədə heç vaq indiki bitmişlə indiki sadəni bir yerdə götürə bilmərik. Cavab qalacaq C variantı. Diri ki, Tom mən Tomu görəndə o Londonda işə haqlamağa cəhd edirdi. 44-cü cümləmizdə yenə when var. When iki cümləni bir-birinə bağlayırıq və bu iki cümlə arasında uzlaşmaya riayət etməliyik. A variantında hadlən s indikinin keçmiş uzlaşmır. B variantı e, doğru cavabdır. C variantında has indikidə kim keçmişdi. C variantında when-dən sonra shall will gəlməz. Ümumiyyətlə zaman budaq cümləsində bağlayıcılardan sonra shall will işlətmək olmaz. E variantında yenə when-dən sonra shall will işlətmək olmaz. Cavab qaldı B variantı deyir ki uşaq bir həftədir ki yatırdı yataqda idi həkim gələndə 45-ci -cü cümləmizdə yenə bənddən sonra hərd Vəndən sonra shall will gəlməz. Qaldı B, C, D variantı. B variantında uzlaşma pozulub. Keçmişdən gələcək. Came keçmişdi, will gələcəyi də uzlaşmaz. C variantında keçmişdən indiki bitmiş. Uzlaşmaz. Cavab qaldı D variantı. Norman gələndə biz artıq bütün şeylərimizi yığmışdıq, paketləşmişdik, paketləştirmişdik. 46 cümləmizdə Vəndən sonra shall will gəlməz. Ona görə A variantını D variantını çıxırıq. Veddən sonra həfhaz bitmiş zamanda gəlməz. Ona görə B variantını çıxırıq. Cavab qaldı C ilə E variantı arasında. C variantında həz indiki bitmişdi, iidi keçmişdi. Bunlar bir-birindən uzlaşmaz. Cavab qaldı E variantı. Deyir ki, günəş parıldayırdı ordu təpəyə çatanda. 47-ci cümləmizdə cümlədə fel var. Fildən sonra shall villəri çıxıram. Ona görə C ilə E-ni çıxdıq. Veddən qabaqki cümləmizdə just var just bitmiş zamanın göstəricisidir. B variantında ümumiyyətlə bundan sonra hətta gəlməz. A-n D arasında qalırıq. A variantında rəng keçmişdi, have indiki bitmişdi. Çıxırıq, cavab qaldı D variantı. Deyir ki, telefon yeridən zəng çalanda mən xidmətçi ilə danışmağı indi, yəni təzəcə bitirmişdim. Keçək 48-ci cümləmizə. 48-də deməli burada Yəni də bağlayıcımız var, before var. Beforedan sonra shall villəri və bitmiş həfəz hədləri çıxırıq. A variantında will çıxdı, E variantında will çıxdı. C variantında uzlaşma pozulub, çünki has band indi ki bitmiş, left keçmişdi. Olmaz. Qaldı D variantında ə, will do gələcəkdi, left keçmişdi. Ona görə bu da olmaz. Cavab qaldı B variantında. Deyir ki, e, Londonu tərk etməzdən əvvəl Nick bəzi görməli yerlərdə olmuşdur. 49-cu cümləmizdə vendən sonra hətd gəlməz, vendən sonra shall vil gəlməz, have gəlməz. Cavab qaldı D və E variantı. Uzlaşmaya mütləq baxmalıyıq. Cavab oldu D variantı. E variantı də olmaz çünki reached keçmiş, amma have indiki bitmişdir. Bunlar bir-birindən uzlaşmaz. Keçəy 53 cümləmizdə venndən sonra shall-ı çıxıram. Ona görə D variantını çıxdıq. Ə, qaldı A variantı bir-birindən uzlaşır, düzgün cavabdır. B variantında e id keçmişdi, s-indiki də olmaz. arrived yəni keçmişdi, amma lives indiki də olmaz. C variantında e id-dan has olmaz. E variantında da e id keçmişdi, amma will gələcəyi də olmaz. Çaq qaldı A variantı. Və tərcüməsi belədir ki, valideynlər gəlib çatanda, yəni sənin valideynlərin gəlib çatanda mənim atam artıq şəhəri tərk etmiş olacaq. Keçək növbəti cümləmizə, 51-ci cümləmizdə, 51 cümləmizdə v edvar yenə, bundan sonra shall villəri çıxmaq lazımdır. Ona görə D variantını çıxıram. Uzlaşmaya baxmalıyıq, uzlaşma olmalıdır. A variantında uzlaşma pozulub çünki SN-dəkidə got keçmişdi, olmaz. B variantında will gələcəyidir, got keçmişdi olmaz. Uzlaşma nədir? Yəni keçmiş, ancaq keçmişdən gəlir. Keçmiş zaman yalnız keçmişlə işlənəcək. C variantında da has indikidir, was keçmişdi olmaz, cavab qaldı E variantı. Dir ki, bu səhər saat 7-də o, o ərazidən böyük qar yağırda. 52-ci cümləmizdə yenə V vem var, V-dən sonra hədi, V-dən sonra həzi çıxıram. Cavab qaldı A da C variantı. A variantında goes in-deki də was keçmişdi, uzlaşmaz. Ona görə cavabımız C variantıdır. Deyil ki, cənab Norton otel otelə, eee, oteldən çıxanda saat 7-də başının onu gözləyirdi. 50 sözlü cümlələrimizdə yenə V vem var. V-dən sonra shall ilə çıxıram və həfəzləri çıxıram. Qaldı burada. B variantında ID ilə shall will uzlaşmır, çünki ID keçmişdir, shall will gələcəkdir. C variantında ID ilə has uzlaşmır. Cavab qaldı E variantı. Deməli, indiki sadə zamanla indiki bitmiş uzlaşmaz, amma indiki sadə zamandan gələcək uzlaşar. Deyir ki, Nick saat 6-da evə geri qaydanda ata meyvə bağında işləyə işlənməkdə olacaq gələcək bitmişdi. 54-cü cümləmizdə gələn var. V-dən sonra burada D variantını çıxıram və A variantında indiki ilə keçmiş uzlaşmır. B variantı doğrudur. C variantında came keçmişdi, amma have indiki də olmaz. E variantında came keçmişdi, have indiki bitmişdi olmaz. Cavab qaldı B variantda. Cümləmizin tərcüməsi belədir. Sabah səhər saat 6-da gələndə Bəli, futbol yarışına baş, baxmaqda olacam. Biraz sonra gəl. Yəni biraz gec gəl. E, burada e, tomorrow var cümləmizdə. Tez-tez sual verirsiniz ki, mənbə tomorrow-dan niyə Shalbil burada işlənmir? Çünki Venda sonra Shalbil gəlməs ola görə. 55-ci -cü cümləmizə baxaq. Burada by the time var. By the time-dan sonra shall will və bitmiş zaman gəlməz. B variantında had, C variantında will, E variantında will çıxıram. Cavab qaldı A-nın D variantı. D variantında has landed, arrived uzlaşmır. Has indi ki bitmiş, arrived keçmiş. Cavab qalacaq A variantı. Deyin, rahat olma. E, fırtına dayanmış olacaq. Biz gəlib çatana qədər 56-cı cümləmizdə unless var. Unless-dan sonra yenə şalğ felləri çıxıram, bağlayıcı da unless, hədi çıxıram, cavab qaldı B, C və E variantı. Unless özü inkarı bildirir. Ona görə özündən sonra inkar gəlməz. Dağıntıda çıxıram. Unless masa məsədə deməkdir. Cavab qaldı B də C variantı arasında. Cümləmizdə she şey var. İkinci cümlədə bizdə şey üçüncü şəxsin təkidir. Ona görə felin kökündə s qoymalıyıq. C-ni də çıxıram. Cavab qaldı B variantı. Cümləmizin tərcüməsi belədir. E, Stefanə sənə inanmayacaq. E, o gözləri ilə hər şeyi görməsə. Deməli, unless olan cümlədə özündən sonra gələn felə masa məsə artıracağıq. Unless if -in inkarıdır. If not-a bərabərdir. Keçək növbəti cümləmizə, 57-ci testimizə baxaq belə 57-ci cümləmizdə last year keçmiş zamaddır. Ona görə biz a-nı, b-ni və y-ni çıxırıq. E, leave felinin keçmişi leftdir. left. Michael futbol komandasını tərk elədi keçədil. El. Və deyilir ki, since o vaxtdan bəri biz onu görməmişik. Və e, cavabda burada uzlaşmanı pozacağıq. Deyili götürməyəcəyik, elini götürəcəyik. Bəs deyə cümləmizin tərcüməsinə fikir versək, cümləmizin tərcüməsi belədir ki, o vaxtdan bəri indiyə qədər biz onu görməmişik. Bəs indiyə qədər deyirsə, biz necə hədd götürəyik burada? Hədd keçmiş bitmişdir. Və e, yadda saxlayın, and olarsa cümləmizdə and iki cümlə arasında olan uzlaşma pozula bilər. Yəni də sual verirsiniz ki, bəllidir mə? Axı D variantında left keçmişdi, had keçmişdi. Bunlar adətən bir yerdə götürərdi, düzdür mə? Amma burada götürmürük, çünki uzlaşma burada pozulur. Cümlələrin tərcüməsi fərqlidir. Deyir ki, Mike futbol komandasını tərk elədi keçədil və o vaxtdan bəri biz onu görməmişik. Yəni hələ də görməmişik. Cavab qaldı C variantı. Keçək növbəti cümləmizə, 58-ci testimizə. 58-ci testdə burda avta sözü bağlayıcısı var. Avtdan sonra ıı, demək shall will gəlməz və uzlaşma mütləq olmalıdır. 5-ci cümləmizdə will and had uzlaşmır, çünki biri gələcək, biri keçmişdir. 2-ci cümləmizdə join in the ki də idi keçmişdə olmaz. Ona görə də variantlardan 2-dən 5-i çıxsaq, variantlardan cavabımız qalacaq B variantı. Biz də demişdik bağlayıcılardan sonra shall will bir də have has had gəlbaz. Amma bu cümləmizdə fikir verin, afterdən sonra biz hədi götürürük. After istisnasında when, before, by the time bunlardan sonra bitmiş zamanı çıxırdıq. Hədi çıxırdıq, amma afterdən sonra əksinə hədi götürəcəyik. Afterdən qabaq keçmişi götürəcəyik. Ona görə də bu cümləmizdə 4-cü cümləmizə düz götürürük. Afterdən əvvəl joined, afterdən sonra hədi 59-cu cümləmizə baxaq. Avto afta var. Avtodan sonra shall wheel çıxaq. Ona görə 4-cü testin bütün variantlardan çıxıb variantların uzlaşmasına baxaq. Deməli burada 2-ci variant, yəni be comes-dan tok uzlaşma pozulub deyə be comes-s var. İndikidir, amma tok keçmişdə olmaz. Variantlardan 2-də çıxsaq cavab qaldı burada C variantı. 60-cı cümləmizdə vendən sonra shall wheel gəlməz, çıxıram və daha sonra həfəz gəlməz çıxıram. Cavab qaldı burada. Deməli 2-dən 4-ü çıxsaq, burdadır, variantlardan da çıxsaq, cavab qaldı B variantı. 1 3 5. Sonra 60-cı cümləmizdə V var. V-dən sonra həfəz gəlməz. Ona görə birinci cümləmizə variantlardan çıxaq ikinci e, sonra baxaq 4-cü e, cümləmizə. Keçmişdi, amma vil gələcəyidir. Bunlar bir cümədə zaman pütax cüməsində heç vaxt uzlaşmazlar. Ona görə 4 də yanlışdır. Cavab qaldı 2, 3 B variantı. Deyir ki, onlar problemi müzakirə edirdilər, demək səgələdə. Bir də 2-də olur belə tərcümə ki, onlar problemi müzakirə etmişdilər. Səgələndə Keçək 62-ci cümləmizə. E, demək, burada yəni burada zaman sözümüz var last birthday. Keçək 1-ci gün. Ona görə biz burada A-dır, B-dir və D-dir çıxırıq. Cavab qaldı C də Y arasında. Digər cümləmizdə already var. Already artıq və bitmiş zamanı göstərir. Amma C variantında is bitmiş zaman deyil. Cavab qaldı burada Y variantda. 63-cü cümləmizdə burada last day sadə keçmişdi. O da görə həttali have-ləri, has-ləri çıxırıq. Sadə keçmiş burada yıldız y variantındadır. Diri ki, təyyarə keçən gecə yoxa çıxdı və heç kəs bilmir, nə baş vermişdi. Sonra keçə növbəti cümləmizə. 64-cü testə baxaq. 64-cü testimizdə if var burada. Ifdən sonra şalvelləri çıxaq. O da görə C variantı da E variantı çıxdı. Və uzlaşma mütləq olmalıdır. If şərt budaq cümləsini əmələ gətirir. Ona görə A variantını çıxıram. Çünki dot eldəki deyə amma bizəndə stud keçmişdi. Bunları çıxdıq. D variantında did keçmişdi, amma bizə də sətət edildi ki də. Çap qaldı burada B variantı. Deyir ki, əgər səd aydı və asda danışa bilbirsənsə, səri tələbələri səni başa düşməyəcək. 65-ci cümləmizə baxaq, burada atil var. Atil bağlayıcıdır. Atildan sonra Shelvil gəlməz, o da görə A variantıdır. C variantını çıxıram. Və burada E variantında will dot gələcəydə was keçmiş uzlaşmır. D variantında would gələcəkdə would uzlaşmır. Biri gələcəkdir, biri keçmişdir. Cavab qaldı burada B variantı. Deyil ki, hava dəyişməyəcək külək olmayana qədər. külə olana qədər. 66-cı cümləmizdə burada two years ago var. Ago keçmişdi. A variantını, B variantını, E variantını çıxıb qaldı C də D və o vaxtdan bəridirsə deməli iddiyəyə qədərdir. İddiyəyə qədər də cavı götürəcək D variantı. Bəridir atab, kapitul alıb mənə 2 il bundan əvvəl. Və mən o vaxtdan bəri o da işlədirə bilər. Yəni hələ də işlədir. Ona görə həd yox, have olacaq. 67-ci cümləmizdə lossaber var, sadə keçmişdə. A da C-dən 7 çıxaraq qalır. Qodu keçmişi ved. Deyir ki, canab grep postuda getdi, keçəyəy və o o vaxtdan bəri orada işləyir. Yəni hələ də işləyir. Deməli biz burada hədd götürə bilmərik. Cavab qaldı B variantı. E, sonra 68-ci cümləmizə baxaq. Burada ego var. Ego sadə keçmişdi. Sadə keçmiş olduqda görə B variantını, C variantını və Y variantını çıxırıq. Cavab qaldı A-dan D variantı. Deyir ki, qoca kişi bir parça torpaq aldı 4 il əvvəl. Və o, o vaxtdan bəri meyvə ağacları əkir orda. Hələ də əkir deyə. Biz burada hədd götürə bilmərik. Cavab qaldı D variantı. Cümlələrizdə ətt də var. Əttdən qabaq gələc cümlələrdə, əttdən sonraki gələc cümlə arasında uzlaşma pozula bilər. Keçəy növbətə cümləmizə 69-cu cümləyə baxaq burda veddə sonra həvəzi çıxırıq, şelvelləri çıxırıq. Cavab qaldı A da C arasında və ved olaca cümlədə uzlaşma mütləq olmalıdır. Ona görə met keçmişlər həz götürə bilmərik. C variantında met keçmişdi, has indiki bitmişdi. Cavab qaldı A variantı. 73-cü cümləmizdə burda 20 dəqiqədir ki for var. Bilirsiniz ki, siz də for gələddə bitmiş axtarırıq. Ya yəni, da A variantı da, Y variantını çıxırıq. Cavab qaldı BCD. Və ikinci cümləmizdə yet var. Yet inkarda gəlir və bitmiş zamanda gəlir. Ona görə avə uzlaşma olmalıdır. Cavab qaldı burada D variantı. Deyir ki, 20 dəqiqədir ki, addro tapşırığı edilir və o hələ düzgün cavabı tapmayıb. Hələ də tapmayıb. Ona görə həd yox, həz olacaq. Cavab qaldı D variantı. 71-ci cümləmizə baxaq. 71-ci cümləmizdə burada if var. If-dən sonra ə, biz burada demə həmişə deyirdiki, shall will gəlməz. Ağla tamamlıq budaq cümləsində if-dən sonra shall will gəlməlidir və uzlaşma olmalıdır. A, B variantında id did-də s uzlaşmır. C variantında id did had uzlaşmır. D variantında has had uzlaşmır. E variantında id keçmişdi, has id did-də uzlaşmır cav qaldı A variantı. 72-ci cümləmizdə last year sadə keçmişdi. O da görə have-i çıxırıq. Cav qaldı B, C, D. Sadə keçmiş idi. Və o biri cümləmizdə burada everyday var. Everyday-də sadə zamanı götürəyik. Və amma tərcübəyə baxaq. Tərcübədə deyir ki, keçən il biz Türkiyəyə getdik. Biz bir həftə Bodrumda qaldıq və biz orada hər gün çivəlliyə gedirdik. Yəni bu keçə dildə danışır. Ona görə biz ardıcıl hərəkətlər olan C-ni götürəcəyik. E, bəzilərimiz də yazırıq, everyday-dən götürüb sadə zəman qoyuruq. Amma baxın gör, axı uzlaşma pozulur. 73-cü cümləmizdə 3 həftə əvvəl sadə keçmişdi. A variantı da hədi çıxıb, C variantı da çıxıb, D variantı da çıxıb. Cavab qaldı B-də, E variantı. Digər cümləmizdə sis var. Yəni uzlaşma pozula bilər, cavab qaldı E variantı. Cümləmizin tərcüməsinə baxaq. Deyilir ki, bizim oğluğumuz 3 həftə əvvəl Avstraliyaya gedib ə, və ə, amma onun gedişindən bəri biz ə, o bizə yazmayıb. Yəni söhbət belə çıxır ki, hələ də yazmayıb. 74-cü cümləmizdə olacaq keçən il last year həzir çıxıram, C variantı çıxıb yerə çıxıram. Keçəd ildisə, bekind keçmişi olacaq made. Və yerə o vaxtdan bəridir. Ona görə uzlaşma pozulur. Cavabımız burada qalacaq D variantı. Cümləmizin tərcüməsi belədir ki, keçəli şirkət 20 min dollar gəlir qazanıb, amma o vaxta bəl o heç də qazanmayıb. Yəni hələ də qazanmayıb. 75-ci cümləmizdə if var. İftar uzlaşma pozla bilməs, iftardan sonra şal vil gəl bilməs, o da görə üçü çıxıb və burda e, demək. Gəli tərcübəyə baxaq. E, yerdə qalan bütün cümlələrimiz uyğun gəlir. E, amma ikinci cümlələrimizdə getir yanı da ap yoxdur. Dazı get ap olsaydı. Düz gəl olardı. O da görə ikidə çıxıram, çap qaldı 1 də 4 bəli 4d1 cavab yoxdur. Gəl yenidən bu cümləyəmsə baxaq. İftar sonra şalv ilə çıxaq. Cümləmizə baxaq. Deyir ki, Cərebə dərsə gecikəcək, əgər o erkən qalxmasa. Bəli, burada yəqin ki, topla özü unudu. Burada getir yanında mütləq Apolbalı idi, yəni apqəlbəli idi. Deməli, əgər erkən qalxmasa, o ə, dərsə gecikəcək. Tərcübəyə baxırıq, cavab olacaq burada 1. Bir. Birdə cavab olacaq dərsə eee demək həmişə gecikə, erkək qaxırsa, bir də olacaq 2. 1 2 D variantı. Sadəcə olaraq burada e, ikinci cümləmizdə, yəni e, dib özü ap sözü, udu dob olmalı idi ap. Sonra keçək 76-cı cümləmizə. 76-cı cümləmizdə burada ego var. Ego da gəlbəldi keçmiş sadə zaman, keçmiş sadə zamandasa adı Seydi, deydi çıxıb qaldı B də E variantı. Digər tərəfdə since və o vaxtdan bəri bitmiş zaman axtaracağıq. Burada B variantında will bitmiş deyil, cavab qaldı E variantı. Dirlə ki, keçə müddət bundan əvvəl sən Londonu, Londona köçdün və ə, nə vaxtdan bəri sən sweetləri tadıyırsan. Görürsüz, ətdən sonra gələd. Baxın, ətdən qabaq gələn cümlələrdən ətdən sonra Keçə gələcəklə arasında uzlaşma pozuldu. Keçə 77-ci cümləmizə səhərdə bəri bitmiş zamanıdadır. Ona görə də yedi və yedi atıram. Have been sizlə for gələndə zaman sözü kimi axtaracaqsınız. Have been ig, has been ig, had been ig. A, B, C qalır və digər cümlələrimizdə də yet var. Yet bilirsiniz ki, bitmiş zamanı göstəricisidir və inkarda gəlir. C variantında dot bitmiş zaman deyil. Çüb dəhbsə tərcüməsində baxaq. Deyir ki, "Bəs səhərdə bəli qolbağımı axtarıram, amma hələ onu tapmamışam." Ona görə cavab olacaq burada A variantı. Keçə 78-ci cümləmizə, 78-ci cümləmizdə burada yetə for var. Deyir ki, "Bir saattır ki, have been has been ayaca axtaraq." Cavab qalacaq burada D variantı. Veda sonra keçmiş, vedel qabaq hədbin. Deyir ki, ə bad gəlib çatanda içəri girəndə bir içər bir saatdır ki içləri ilə danışırdı. 79-cu cümləmizdə yedidə var. Sadə keçmiş olacaq. O da görə y idi və d idi çıxırıq, b-ni də çıxırıq. Sadə keçmiş burda haddə. Yəni have it has-in keçmişi haddə. Əgər hadd-in yanında başqa bir fel gəlsəydi sadə keçmiş olmayacaqdı. Ağla özü əgər hadd, sadəcə boş özü gəlibsə deməli sadə keçmişdir. Digər tərəfdə də var. Dav indi bu dəiqətə baxıdı. O da görə də cavab olacaq burada A variantı. Diri ki dönəndə o e, dəbay naharla da tək elədi, amma indi o xalası ilə bir yerdə nahar edir. Səhsədic cümləmizə baxaq cümləmizdə yet var. Yet e, bitmiş zamanda və inkarda gəlir. Ona görə biz burada don'tu və didn't-ı çıxırıq. Qalır A, C, D variantı. Və deyir ki ə Dubayda gəlməmişdi, amma çoxlu adam kişədə gözləyirdi. Muzlaşma olmalıdı. Və D variantında Vildad had uzlaşmır, C-də has not had uzlaşmır. Cavab qaldı A variantı. 81-ci cümləmizdə yestd idi sadə keçmişdi. O da görə izi had idi, has idi çıxıram. Was və axtarıb A da C doğrudur. Deyir ki, bu mesaj Dürad alda edilib. A bə o vaxta bəli, hələ cavablandırılmayıb. Yəni indiki zamanda bir ucu o deməkdir ki, hələ cavablandırılmayıb. İndiənə qədər cavablandırılmayıb. Cavab qaldı A variantı. Səsət 2-ci cümləmizə baxaq. Burada dəqiq saat var, təxminən saat 7-də bitmiş zava gələ bilməz. B variantı, D variantı, E variantı çıxıram. Cavab qaldı A-dan C variantı. Deyil ki, Cəc teatra gəlib çatdı təxminən 7-də. Və o dəqiqə bundan sonra o ta başaya baxırdı. A variantında uzlaşma pozulub. ID ilə has bir yerdə gəlmir. Cam qaldı C variantı. 83-cü cümləmizdə 2 saatdır ki, bitmişdəbaddı. A variantını çıxırıq, E variantını çıxırıq. Qaldı B, C, D variantı. Vəcə cüm ikinci cümləmizdə already bitmişdi. C variantında s reads doğru deyil. D variantında da ə çap qaldı beydata variantı. Already artıq bitib. Ona görə biz sadə bitmiş götürəcəyik. Already bitmiş davam edici ilə gəlbəs avalyatırı çıxıram. Tərcüməyə baxaq. Deyir ki, Jim 2 saatdır ki detektiv hekayələr oxuyur və artıq ikisidir oxuyub bitirib. Gəlin 84-cü cümləmizə baxaq. Burada 84-cü cümləmizdə də deyir bizə 20 gündür ki dik e, bu kitabı oxuyur. Bəli, B variantını çıxıram, C variantını çıxıram. Has bid he had bid ik cümlələrimizdə əgər for da s varsa bitmiş davam edəcəyə axtarırıq. Deməli, dik 20 gündür ki, kitab oxuyur. Bax bayraq ki, o adətən aha, ikinci cümlələrimizdə adətə var, usually var. Usually davam edici deyil, A variantını çıxıram. E, deməli, sadə zamandır deyə cavab qalır D variantı baxmayaraq ki deyir o adət kitabları çox cəld oxuyur. Cavab qaldı deyə ayırdım. Və salağ bu qədər bugünkü izahatımız. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.